Salam əziz izləyicilər. Bu videoda hədəf kimya test toplusundan 1.2 qarışıqlar və onların ayrılma üsulları mövzusundakı testləri izah edəcəm. 1-ci sual homojen qarışığı göstərin deyir. Şəkər ümumiyyətlə qarışıq deyil, saf maddədir. Xörək duzu da, həmçinin azot da, həmçinin qızıl da həmçinin. Hava isə homojen qarışıqdır. Cavab E. 2-ci sual fiziki üsullarla tərkib hissələrinə ayırmaq olar. Saf maddələri kimyəvi üsullarla, tərkib hissələrini ayırmaq olur, qarışıqları isə fiziki üsullarla, yəni qarışıqların ayrılma üsulları ilə. Buradan biz qarışıq seçməliyik, cavab C variantı benzin. Digərləri isə saf maddələrdir. 3. Ənizərlik qarışıqların ayrılma üsullarına aid deyil. Cavab süzmədir. Müxtəlif cinsli qarışıqların ayrılma üsuludur. Bir-birində həll olmayan, biri maye, biri bərk maddələrdən ibarət Heterogen qarışığın ayrılma üsulu süzmə. Digərləri isə homogen qarışıqların ayrılma üsullarına aiddir. 4-cü sual. Qarışıq verilib, 4 dənə və ayrılma üsulları verilib. Biz heterogen qarışığı göstərməliyik. Buxarlandırma və distillə homogen qarışıqların ayrılma üsuludur. Durultma və süzmə isə heterogen qarışıqların ayrılma üsuludur. Cavab A, Z, T. 5. Hansı üsul bir-birində həll olan iki mayenin ayrılma üsuludur? Qaynama temperaturunun müxtəlifliyinə əsaslanır. Distilləy üsuludur. Bir-birində həll olan iki mayedən ibarət olan qarışığın ayrılma üsuludur. 6. Buxarlandırma üsulu ilə tərkib hissələrinə ayrı, ayrıla bilən qarışığı göstərin. Bu üsulla bir-birində həll olan, yəni homogen olan Biri maye, biri bərk maddələrdən ibarət qarışığın qarışıqları ayırmaq olar. Cavab B variantı. Xoray duzu və su olacaq. 7. Üç müxtəlif homogen qarışıq verilib bizə. Birinci qarışıq A və B maddələrindən ibarətdir. Distillə əsulu ilə ayırmaq olar. Yəni A da B də mayedir. <coughs> İkinci qarışıq buxarlandırma üsulu ilə ayrılır. B-nin maye olduğunu biliriksə C bərk maddədir. 3-cü qarışıq A və C-dən ibarətdir. A mayedir, C isə bərk maddədir. Homogen qarışıqdırsa bu üsulu ə, kristallaşdırma ə, kristallaşdırmayla ayırmaq olar bu qarışığı. 8 verilmiş qarışıqlardan hansının ayrılma üsulu eynidir? A variantı benzinlə suyu durultma ilə şəkərlə suyu isə kristallaşdırmayla ayırmaq olar. B variantı havanı distilləy ilə benzol və suyu durultma ilə ayırmaq olar. C variantındakı qarışıqların ikisini də durultma ilə ayırmaq olar. Cavab C variantıdır. Neft və su, benzol və su hər ikisinə bir-birində həll olmayan iki maye verilib. D variantında metil spirti ilə suyu distilləy ilə şəkərlə suyu kristallaşdırmaqla ayırmaq olar. E variantı qumla su süzməklə, xörək duzu və su buxarlandırmaqla ayırmaq olar. 9-cu sual. Bir-birində həll olan iki mayenin qarışığını ayıra bilmək üçün onların hansı xassələrinin müxtəlif olması zəruridir. Bir-birində həll olan iki maye distillə üsulu ilə ayrılır. Bu üsulun mexanizmi belədir ki, e, hansı maye daha tez qaynayırsa, buxarlanıb digər kolbaya e, gedib tökülür. Təbii ki, orada kondensləşmə prosesi də yerə keçirilir. Burda qaynama temperaturlarının müxtəlifliyi müxtəlif olması zəruridir. Cavab B variantı. 10-cu sual X və su qarışığı durultma üsulu ilə ayrılırsa, buna əsasən hansı ifadələr doğrudur? Biz bilirik ki, durultma üsulu ilə bir-birində həllolmayan mayelərdən ibarət qarışıq ayrılır. X da mayedir deməli və suda həll olmuş. 1. X adi şəraitdə maye haldadır. Bəli. X suda həll olur. Xeyr, olmur. X su ilə eyni cinsli qarışıq amilə gətirir. Xeyr, həllolmursa müxtelif cinsli heterogen qarışıq amilə gətirir. Yalnız bir doğrudur cavab C variantı. 11 Ağza açıq qabda qaynamasının zamanı temperaturunun zamana asılıq qrafiki verilmiş. X üçün hansı ifadələr doğrudur? Baxırıq ki, qaynama temperaturu sabit deyil, dəyişir. Zamanla dəyişir. Yəni qanama temperaturu bir fiziki xassədir. Fiziki xassə sabit deyilsə, bu saf maddə deyil, qarışıqdır. İcidə deyir müxtəlif növ molekullardan təşkil olunub, bəli qarışıqdır, doğrudur. Üçdə deyir fiziki xassələri sabittir, xeyr, sabit deyil, dəyişkəndir. Yalnız 2 doğrudur cavab B variantı. 12 Qarışıq haqqındaki doğru fikirləri müəyyən edin. Tərkibi kimyavi formula ilə ifadə olunur. Xeyr, formula ilə biz qarışığı yaza bilmirik. Fiziki xassələri sabit deyil. Bəli, doğrudur bu. Və fiziki üsullarla tərkib hissələrini ayırmaq olmaz. Əksinə, elə fiziki üsullarla qarışıqlar ayrılır. 3 də səhvdir. 2 doğrudur. Cavab C variantı. 13 X və Y mayelərdi, eyni cinsli qarışıq əmələ gətirir. Bir-birində həll olan mayelər distillə su ilə bir-birindən ayrıla bilər. Cavab D olacaq. 14. Hansı halda qarışıq tipi və onun ayrılma üsulu arasında uyğunluq pozulmuşdur? Maye-maye homogendirsə distillə ilə ayrılır. Bəli. Bəlkə maye heterogendirsə buxarlandırma ilə yox, süzmə ilə ayrılır. B-də qanla uyğunluq pozulmuşdur. 15 barium sulfat və natrium xlorid qarışığından natrium xloridə ayırmaq üçün verilmiş proseslər hansı ardıcıllıqla istifadə olunmalıdır? Bu tip test e, Dimin test bankında da var. Barium sulfat suda həll olmur, natrium xlorid suda həll olur. Öncə qarışığı suda həll etməliyik. Barium sulfat çökecək qabın dibinə, natrium xlorid isə həll olacaq. Suda həll edəndən sonra süzərək barium sulfatı ayırırıq, sonra da buxarlandıraraq, yəni yerdə qalan qarışıqda su və xoray duzu qarışığından suyu buxarlandıraraq xoray duzunu əldə edirik. Yəni öncə su, sonra süzmə, sonra buxarlandırma, cavab A variantı. 16. X+Y qarışığı emulsiyadır. X+Z qarışığı isə suspensiyadır. Y və Z-dən təşkil olunmuş eyni cinsli qarışığı hansı üsulla ayırmaq olar? Baxırıq X Y qarışığı emulsiya dursa, hər ikisi mayedir. X və Z qarışığı suspenziyadır. X-in maye olduğunu biliriksə, Z də bərkdir. Y V Z-dən təşkil olunmuş eynizinsli qarışıqdır deyir. Y-ın maye olduğunu bilirik, Z-in bərk olduğunu bildik. Biri maye, biri bərk eynizinsli qarışıq təbii ki, kristallaşdırmayla ayrılır. Cavab D. 17 Hansı qrafik ağzı açıq qabda qaynamaqda olan etil spirti və sudan ibarət qarışığın qaynama temperaturunun zamandan asıllığını düzgün əks etdirir? Etil spirtinin qaynama temperaturu 78 Celsidir. Əziz izləyicilər, əgər ağzı açıq qabda etil spirti və sudan ibarət qarışığı qaynadırıqsa 78 Celsidə etil spirti qaynayır, 100 Celsidə də su qaynayır. Temperatur 78 Celsiya çatanda etil spirti qaynamağa başlayır və qabda etil spirti azaldıqca qarışığın qaynama temperaturu 100-ə yaxınlaşır. Çünki etil spirti qaynadıqca qabda sadəcə su qalır, suyun da qaynama temperaturu 100 Celsiyadır. Yəni bizim qrafik 78-dən başlayaraq 100-ə doğru artan qrafikdir. Cavab D variantındadır. Qrafikdə spirt azaldıqca qarışığın qaynama temperaturu 100-ə yaxınlaşacaq. 18. Ayrılma üsulları eyni olan qarışıqları göstərin. Etil spirti ilə su distillə. Şəkərlə su olacaq kristallaşdırma. Bitki yağı ilə su durultma, benzin və su yenə də durultma. 3-cü və 4-cü qarışıqlarda nə bitki yağı, nə də benzin suda həll olmur, ikisi də mayedir. Cavab B. 19 Hansı halda qarışıqlara uyğun ayrılma üsulu doğru göstərilmişdir? Qumla su bəli süzmə üsulu ilə ayrılır. Kükürdlə su yenə süzmə üsulu ilə ayrılacaq çünki kükürd suda həllolmur. Etil spirti ilə su distillədi, bəli, etil spirti suda yaxşı həll olur. Kerosin suda həll olmadığına görə və maye olduğuna görə durultma üsulu ilə ayrılacaq, bu da doğrudur. Şəkər tozu suda həll olur və bərk aldadı. Ona görə də distilləyə ilə yox, kristallaşdırmaqla ayıracağıq. 1 3 4 doğru cavabdır. A variantı. 20 Ayırıcı qıvı flu tərbik hissələrinə ayrılabilən qarışıq haqqında doğru fikirləri müəyyən edin. Ayırıcı qıvı, yəni durultma üsulu bir-birində həll olmayan iki mayedən ibarət qarışığın ayrılma üsuludur. Eyni cinsli qarışıq deyil. Heterogen qarışıqdır, müxtəlif çinislidir qarışıqdır bu. Həll olmur çünki. Qarışığa əmələ gətirən maddələrin sıxlıqları eynidir deyir. Xeyr, sıxlıqlar fərqlidir. Zaten ayırıcı qıfla ayırma maddələrin sıxlıqlarının fərqli olmağına əsaslanır. Və üçüncü də deyilir ki, qarışıq iki mayedən təşkil olunmuşdur. Bəli, bu doğrudur. Bir-birində həllolmayan iki maye. Cavab D. 21 Ayırma usulu şəkildə göstərildiyi kimi olan qarışıq əmələ gətirən X və Y maddələri üçün hansı ifadələr doğrudur? Şəkildə ayrıca qıfla ayırma verilib, yəni durultma usulu. Biz də bilirik ki, bu usulla bir-birində həll olmayan mayelərdən ibarət qarışıq ayrılır və mayelərin sıxlıqları fərqli olur. Bu şəkildə X-in sıxlığı Y-in sıxlığından azdır, çünki X yüngüldür, Y-in üstündə bir təbəqə formalaşdırıb Birinci müddəa sıxlıqlar eynidir. Xeyr, x-in sıxlığı daha azdır. İkinci təp e, ikinci müddəa aqreqat halları eynidir. Bəli, ikisi də mayedir. Və üçüncü x maye y bəlkə maddədir. Xeyr, səhvdir. Yalnız 2 doğrudur. Cavab B variantı. 22. Qum Dəmir qırıntıları və kalium xloriddən ibarət qarışığı ayırmaq üçün yerinə yetiriləcək təcrübə işlərinin ardıcıllığını müəyyən edin deyir. Bu sualın demək olar ki, eynisisi DIM test toplusunda da var. Öncə maqnit yaxınlaşdırıb dəmir qırıntılarını aradan çıxardacağıq. 3 Dəmir qırıntıları getdi. Qum və kalium xlorid qaldı. Su əlavə etdikdə Kalium xlorid suda həll olacaq, qum isə suda həll olmayacaq, qabın dibinə çökəcək. Yəni maqnitdən sonra su əlavə edirik. Su əlavə edəndən sonra süzürük, ikinci prosesə yata keçirik. Qumu ayırırıq, yerdə qalır su və kalium xlorid. Bu zaman suyu buxarlandırıb kalium xloridini əldə edirik. Cavab C variantı. 23. Bərk halda olan saf X maddesinin temperaturunun zamandan asılılığı qrafikinə əsasən hansı ifadələr doğrudur? soruşulur. Qrafika baxıram. Bərk maddədən söhbət gedir. Yəni bu xətt düzə maddə bərk haldadır. 5 dəqiqə ilə 10 dəqiqə arasında ərimə prosesi baş verib. 10 dəqiqə ilə 16 dəqiqə arasında bu maddə maye halındadır. 16 və 23 dəqiqələr arası may, e, bu maye qaynamağa başlayıb, qaynıyıb. 23 dəqiqədən sonra isə bu maddə qaz halındadır. Qaraladığım bu xətlər bərk, maye, qaz intervalını göstərir. Baxırıq, 100 C-də maye haldadır deyir. 100 C hara düşür? 160-la 40 arasına. Bəli, maye haldadır, doğrudur. Temperaturu 120 Selsiyadan 180 Selsiyaya qədər artırsaq, molekullar arasın məsafə artır. Bəli. Ümumiyyətlə temperatur artıranda e, burada nə baş verir? 120 ilə 180 arasında temperaturu artırmışıqsa bu maddə mayedən qaza keçib, sıxlıq azalıb, molekullar arası məsafə artır. Doğrudur. 160 Selsi də əriyir deyir? Xeyr, 160 Selsi də qaynayır. 1 və 2 doğrudur. 24. Su ilə homogen qarışıq əmələ gətirən maddələri müəyyən edin. Neft suda həll olmur. Etil spirti həll olur. Benzol həll olmur. Sirkə turşusu həll olur. 2 və 4 homogen qarışıq əmələ gətirir. Su ilə. 25. Hava homogen qarışıqdır. Çünki Tərkibindəki saf maddələri nəzrlə nə də, hər hansısa bir cihazla fərqləndirmək olmaz. Birə A uyğun gəlir. Neft və su heterogen qarışıqdır. Biz e, bu qarışıqdan maddələri gözlə fərqləndirə bilərik. Neftin özü homogen qarışıqdır. Yağla su heterogen qarışıqdır, çünki yağ suda həll olmur. Demqazı isə ümumiylə qarışıq deyil, formulu var CO. Deməli saf maddədir. 1AC2BD. Beləliklə bu mövzuda da olan 25 testi izah etdim. Ümid edirəm ki sizə bir faydası toxunacaq. Fikirlərinizi rəy bölməsində mənə bildirin. Videolarda nə çatışmırsa qeyd edin. Hər hansısa bir səhv etmişəmsə, bilməyərək, nə isə səhv izah etmişəmsə onu da Hey bölməsində mənə çatdırın zəhmət olmasa. Kanala abunə olmağı unutmayın və videoları universitetə hazırlaşan qohumlarınızla, dostlarınızla paylaşsanız sevinərəm. Növbəti videolarda görüşənədək, hələlik.